Paris nesil təqdim edir. Vətəndən didərgin düşməyən bilməz. Vətən nə deməkdir, el nə deməkdir? Utana utana, gözü kölgəli, qürbətdə yaşanan il nə deməkdir? Zülmünü görməyən zalim fələyin, nazını çəkməyən nazlı mələyin, nə bilər ki, dağ döşündə küləyin sığala çəkdiyi tel nə deməkdir? Yenə yada düşdü hər qaya hər daş, gözlərimdən ixtiyarsız axtıyaş. Dağları gəzməyən nə bilər qardaş, çəmən nə deməkdir, gül nə deməkdir? Müzəffərəm qəmələndi başıma, bu görkəmim uyğun gəlmir yaşıma. Ay bizi qınayan gəlsin başına, qaşqınlıq, qəriflik, bil nə deməkdir? Keçən günlər yaman düşüb yadıma, heyf ki çox uzaqlarda qalıbdı. Qəlbimin məlhəmi, gözümün nuru, ayna gözlü bulaqlarda qalıbdı. Fələyin işidir xətrimə dəyən, odur düz işlər tərsinə əyən. Gözlərim həsrətdən əsib titrəyən bir boyasız dodaqlarda qalıbdı. Müzəffərəm, arzum yetmədi başa. Gözüm yad olmadı kədərli yaşa. Qocalmışam, daha gəlmərəm xoşa. Cavanlığım o dağlarda qalıbdı.